Cəlil Məmmədquluzadə, Usta Zeynal. Moğdusi Akop adlı erməniyə böyük oğlundan teleqraf gəldi ki, Tiflisdən çıxdı. Bu cavan Moskvanın Darülfünununda 4 il yarım təhsil edib, dərsini itmama yetirib vətənə gəlirdi. Və həmin 4 il yarımın müddətində ancaq 3 il bundan əqdəm bir dəfə valideynini görməyə gəlmişdi. Bu xəbər Moğdusi Akopu, övrətini, xırda oğlunu artıq dərəcədə şad etdi. 3 ilin ayrılığından sonra universitet dərsini qurtaran övladla görüşmək xoşbəxtlikdi. Moğdusi Akop övrətinin əlindən yapışıb, başladı otaqları gəzməyə. Ər və arvad məsləhəti bu yerə qoydular ki, xırda otaqda əziz qonaq üçün kravat qoysunlar ki, bu otaq yatmaq otağı olsun. Haman otağa, yapışıqlı kiçik otağa yazı stolu qoysunlar. Əziz qonağın yazı otağı olsun. Böyük otağa fərş salıb zal və qonaq otağı eləsinlər. Dördüncü otaq nahar otağı olsun. Beşinci otağı özləri üçün yatmaq otağı eləsinlər və altıncı otağı kiçik oğlanlarına təyin etdilər. Otaqların bir qüsuru yox idi, çünki divarların kağızı təzə və təmiz idi. Taxta fərşlər təzə şirlənmişdilər və lakin bir neçə gün bundan irəli çox şiddətli yağışdan zal otağının səqfinin bir parça gəci lampa asılan çəngəlin bir tərəfindən akoşkaya səmt uçub tökülmüşdü. Moğdusi Akop və övrəti məsləhət etdilər ki, bir bənna çağırsınlar və danışsınlar ki, səqfin uçan yerini gəclə suvayıb düzətsin. Moğdusi oğlunun bu tezliklə gəlməyini gözləmirdi. O səbəbə ki, oğlu Moskvadan çıxan zaman yazmışdı ki, Tiflisdə 2 həftə dayısı evində qonaq olacaq. Yağışın rütubəti səqfin uçan yerindən çəkilməmişdi və Moğdusi Akop fikrində qoymuşdu ki, səqf quruyandan sonra təmir etdirsin və illa oğlunun bu tezliklə gəlməyini bilsəydi, təxir etməyib səqfi piş əz vəqt qayıtdırardı. Tiflisdən buraya 3 günlük yol idi. Akop övrəti ilə məsləhəti bu yerə qoydular ki, nə qədər mümkün isə tezliklə usta çağırıb, 2 günün müddətində səqfi təmir etdirib qutarsınlar. Moğdusi çoxdan bilirdi ki, onun qonşuluğunda Usta Cəfər adlı məharətli bənna və səliqəli gənc çəkən var. Moğdusi Usta Cəfərin evinə gedib və qapısını döyüb ustanı soruşdu. Ayaqyalın bir arvad qapıya çıxdı və cavab verdi ki, Usta Cəfər gedib Məhəmməd ağanın evində işləməyə və axşam gələcək. Moğdusi biraz bikef oldu, çünki dəxi ümidi yox idi ki, bekar usta tapa və sabaha kimi də gözləmək istəmirdi. Bir gün içində səqfi təmir etmək və sonra otağın toz torpağını təmizləmək mümkün olmazdı. Moğdusi Akop gedib dükan qonşusu Hacı Rəsula dərdini söyləyəndən sonra Hacı Rəsul təzə İrandan gələn Usta Zeynalı Moğdusiyə tərif etdi. Adam göndərdilər. Usta Zeynal gəldi və boynuna çəkdi ki, günü 2 manata Moğdusi Akopun səqfini təmir etsin. Bu şərtlə ki, bugün başlayıb, sabah axşama kimi işini tamam edib, otağın gəcini və torpağını təmizləyib qutarsın. Moğdusi Akop əhd elədi ki, əgər Usta Zeynal bu şərti vaxtında əmələ gətirsə, ustaya daha 6 arşın yarım mahud versin. Bir saatdan sonra Usta Zeynal şəyirdi qurbanla Moğdusi Akopun evində hazır oldu və əlindəki xurcunu balkona qoyub girdi otağa və başını yuxarı qalxızıb üzünü tutdu Moğdusi Akopa. Xozeyn, qorxuram sabah axşama kimi başa gətirə bilməyim. Moğdusi Akop cavab verdi ki, burada nə bir o qədər iş var ki, sabah axşama kimi qutarmaya. Usta yenə diqqətlə səqfə baxıb başladı ki, bugün axşama kimi ancaq gec ələnib hazır ola. Pilləkən gələ, taxta bağlana, qab qaşıq gətirilə, bunlar hamısı uzun işdir.
Muğdusi Akop söz verdi ki, bu işler bir saatin işidir və usta Zeynaldan çox artıq təvəqqə etdi ki, biraz səy edib təxirə salmasın. Muğdusi Akop qurbana pul verib göndərdi, bir yük yaxşı gəc alıb gətirsin və özü, övrəti və xırda oğlu başladılar ustanın fərmayişlərini bir bəbir əmələ gətirməyə. Usta Zeynal balkonda əyləşib, çıxartdı çubuğunu və başladı çəkməyə. Muğdusi Akop kiçik oğlu ilə həyətdən nərdivanı gətirib qoydu otağa. Muğdusinin arvadı otaqdan bir paçka papiros və bir qutu spiçka gətirib qoydu usta Zeynalın qabağına. Muğdusi oğlu ilə həyətdən bir neçə böyük və kiçik taxta gətirib qoydu otağa. Usta Zeynalın buyurmağına görə Muğdusi oğlu ilə gedib qonşudan bir nərdivan da alıb gətirdilər. Bir saatdan sonra həyətə bir yüklü ulaq girdi. Üstü başı gəclə tozlanmış ulaqçı ustanın şəyirdi hərəsi bir tərəfdən yükün çuvallarını qucaqlayıb ulağın üstündən götürüb gətirdilər otağa və gəci boşaltdılar yerə. Ulaqçı çuvalları ulağın üstünə atıb, heyvanın ombasından bir dəyənək yendirib həyətdən çıxdı. Usta Zeynal çubuğu çəkib külünü boşaltdı və durdu ayağa. Yarım mahuddan tikilmiş köhnə qiyməsini çıxarıb büktü və qoydu bir səmtə və Muğdusinin arvadından ələy istədi. Arvad ələyi gətirəndən sonra qurban oturdu otağın bir küncündə və başladı gəci ələməyə. Muğdusi Akop usta Zeynalla köməkləşib nərdibanın birini dayadılar otağın bir divarına. O birini dayadılar müqabildəki divara və usta Zeynal taxtaların bir uzununu və möhkəmini götürüb qoydu nərdibanların uca pillələrinin üstünə və çıxıb balkondan bir papirosla spiçka qutusunu götürüb papirosunu yandırdı. Üzünü tutdu Muğdusi Akopa. Xozin, bu otaqları hansı usta tikib? Muğdusi Akop cavab verdi ki, bilmir hansı usta tikib. Çünki bu otaqları onun atası tikdirib və bilmir hansı ustaya tikdirib. Usta Zeynal börkünü başından götürüb, içindən çirkli araqçınını çıxardı. Qoydu keçəl başına, börkünü qoydu akoşkanın içinə və Muğdusi Akopdan soruşdu. Xozin, Urusetdən gələn oğlun neçə yaşında olar? Muğdusi Akop cavab verdi ki, Urusetdən gələn oğlu 24 yaşındadır və usta Zeynaldan təvəqqə elədi ki, biraz əcələ etsin. Xozin, heç narahat olma. Niyə ürəyini sıxırsan? Mən ölü də olsam, gün ortaya kimi qurtarıram. Sonra usta Zeynal bir qədər fikirləşib, üzünü tutdu qurbana. Qurban, bir şey yadıma düşdü. Tez dur ayağa. Dur, oturma. Get bizdə saxsı ləyən var, küpə var. Onları və bir parçda götürüb gəl. Qurban, ya Allah deyib durdu ayağa və ətəklərinin gəcini silkib başmaqlarını geydi və yavaş-yavaş üz qoydu getməyə. Muğdusi Akop usta Zeynala dedi ki, bu şeylərin cəmisi burada var. Daha nə lazım zəhmət çəkmək və vaxt itirmək? Usta Zeynal əvvəl bilmədi ki, nə cavab versin və əlindəki papirosu akoşkanın küncünə basıb keçirdib dedi. Xozin, heç eybi yoxdur. Nə eybi var? Bu saat qurban şeyləri gətirər. Nə eybi var? Bu sözləri deyəndən sonra usta Zeynal akoşkanın içinə əyilib, başladı diqqətlə həyətə baxmağa və Muğdusidən soruşdu. Xozin, həyətdə axar su var? Muğdusi Akop cavab verdi ki, haman görkən arxın suyu həmişə axır. Usta Zeynal çox əcəb deyib başladı şalını açmağa. Muğdusi Akop çıxdı getdi arvadının yanına. Arvadı bundan soruşdu ki, ustalar nə işlədilər? Muğdusi Akop cavab verdi ki, ustalardan gözü su içmir. Çünki çox yavaş tərpəşirlər. Saat yarımdan sonra qurban gəldi. Küpəni, ləyəni, parçı və bir lüləyin gətirdi. Usta Zeynal başladı şalını açmağa və qurbana dedi ki, durmasın, tez su gətirsin və gəc qayırsın. Qurban çıxdı balkona
və küpəni götürüb yendi həyətə. Arxdan küpəni doldurub gətirdi. Leyənə su tökdü və gəcdən ovuculuyub başladı leyənə tökməyə. Usta Zeynal arxalığını çıxarıb bükdü qoydu akoşkanın içinə, çıxdı balkona. Xurcundan malanı çıxarıb gətirdi otağa və ya əli deyib nərdivanla çıxdı taxtanın üstünə. Qurban gecə qarışdırıb çıxdı nərdivanın dördüncü pilləsinə və ləyəni taxtanın üstünə qoyub yendi aşağı. Usta Zeynal Bismillah deyib sol əli ilə gecə götürüb qoydu malanın üstünə və səqfə vurub başladı sulamağa. Muğdusi Akub gördü ki, iş başlandı. Bir qədər rahat oldu. Hətta övrəti şadlığından Usta Zeynala çay təklif etdi. Usta Zeynal çay barəsində razılıq edib, ancaq təvəqqə elədi ki, zəhmət çəkib ona bir papirosla bir spiçka versinlər. Çünki qurbanın əlləri gəcli idi. Muğdusi Akub papirosu və spiçkanı uzatdı Usta Zeynala. Usta papirosu damağına salıb, başladı işini və dedi, Xüzin, oğlun neçə il dərs oxuyub? Muğdusi cavab verdi ki, 14 il oxuyub. Maşallah, maşallah. Elə də Xüzin gərək bir çox kitab oxumuş ola. Nə söz, çox oxuyub. Maşallah, maşallah. Elə də Xüzin gərək xətti də yaxşı ola. Muğdusi Akub soruşdu, necə xətti? Yəni yazmağı, qələmi, söz yox, yaxşıdır. Usta Zeynal malanı qoydu taxtanın üstünə və keçmiş papirosunu yandırıb çömbəldi taxtanın üstündə və başladı. Xüzin, nə qədər yaxşı olsa, mən and içə bilərəm ki, bizim oxuyanların xətti kimi ola bilməz. And olsun hər ikimizi yaradana. Vətəndə mənim qardaşımın bir oğlu var, onlar 13-14 yaşında. Yəni, deyəsən, çox da dərs oxuyub, xeyr. Əvvəl-axır 7-8 il məcidə gedib. Gülüstanın ancaq ikinci babına kimi mətnini oxuyub. Amma digər xəttinə Allah bağışlasın. Allah öz cəlalı xatirinə sənin də övladının dağını sənə göstərməsin, yazıqsan. Muğdusi Akub dinmədi ki, Usta Zeynal söhbəti müxtəsər etsin və işinə məşğul olsun. Qurban bildi ki, ləyəndəki gəc quruyub, zay olub. Nərdivana qalxıb, ləyəni yendirib, başladı gəci qaşıyıb yerə tökməyə və təzə gəc qayırıb, qalxdı nərdivana. Usta Zeynal papirosun başını gecə basıb, cızıltı ilə keçirdi və başladı sulamağa və bu söhbəti. Xüzin, niyə sizin patişahınız yoxdur? Muğdusi Akub cavab vermədi və otaqdan çıxdı. Yarım saatdan sonra Muğdusi Akub ustaların yanına gəlib, gördü ki, Usta Zeynal yenib aşağı. Qurban parçla su tökür, usta əllərini yuyur ləyənin içinə. Muğdusi Usta Zeynaldan soruşdu ki, niyə bəs işləmir? Usta cavab verdi ki, günorta namazının vaxtı keçir. Bu saat gedib namaz qılıb, gəlib işləyəcək. Saat yarımdan sonra Usta Zeynal çıxdı taxtanın üstünə və qurban başladı gec qayırmağa. Muğdusi gördü ki, ustalar işləməyə başladılar, onların yanına gəlməyib, oturdu qabaq otaqda ki, bəlkə Usta Zeynal söhbətə məşğul olmayıb, şirin işləsin. Muğdusi qəzetin vərəqini götürüb, dəmir yolunun bu tərəfə hərəkət etməyinin hesabını öyrənirdi ki, görsün oğlu hansı qatarla çıxa bilər və vətənə nə vaxt gələ bilər. Qurban, gec qayır! Usta Zeynalın belə səsi gəldi. Muğdusi belə hesab edirdi. Dəmir yol qatarı Tiflisdən əgər süb saat 5-də çıxmış olsa, axşam yetişər almalı mənzilinə. Qurban, təqlidin kimədir? Usta Zeynalın səsi gəldi. Qurbandan cavab çıxmadı. Muğdusi hesab edir. Sabah axşam dəmir yol qatarı yetişər qurdlar mənzilinə. Bu hesabla sabah yox, biri gün süb saat 9-da gələn maşınla gözləmək olar. Usta Zeynal belə söhbət edirdi. Sizin vilayətin müsəlmanları, əgər müsəlmana bir tük qədər oxşuyurlarsa, mənim atama lənət. Görürsən, sizin o binamız ağasadığı, keçən həftə onlarda işləyirdim.
Məlunun dövləti həddən aşıb. Deyirəm, ağa Sadıq, qardaş, bu dövləti nədən ötürü cəm edibsən? Niyə bir Kərbəla ziyarətinə getmirsən? Həyasız oğlu həyasız, 12 imama and içir ki, mümkün eləyə bilmirəm. Niyə mümkün eləyə bilmirsən, ey Ləvənd? Niyə bəs imarət qayıtdırmağa mümkün eləyirsən? Niyə bəs at saxlamağı, mahıt çuxa geyməyi, üç arvad almağı mümkün eləyirsən? Daha sənin ermənindən nəyin artıqdır? Qərəz, qurban, sizin vilayətin müsəlmanları çox bir qeyrətdilər. Gəc ver. Qurban pillələri çıxa-çıxa başladı. Usta, Allah atana rəhmət eləsin. Ağa Sadığın heç taqsırı yoxdur. Ağa Sadıq nə eləsin? İmam özü gərək adamı istəyə. Əgər imam istəməsə, nə cür ziyarətə getmək olar? Usta Zeynal hirsli kimi ucadan söylədi. A kişi, get işinə sən Allah, axmaq-axmaq danışma. Necə gərək imam istəyə? Əgər adamda imam məhəbbəti olmasa, dəxi imamın nə vecinə o cür məlunu istəsin? İmama çox lazımdır ki, Ağa Sadıq kimi axmaqlar onun ziyarətinə getdi ya yox? Qurban gəcləyənini yuxarı qalxıza-qalxıza başladı. Usta, hər nə deyirsən de, amma imam adamı istəməyincə ziyarətə getmək olmaz. Usta Zeynal acıqlı baxdı qurbanın üzünə. Taxtanın üstündən çömbəlib başladı papirosunu yandırmağa və əl qolunu ata-ata dedi. Bax, məni görürsən, bir kasıb bənnələrin biriyəm. Bir mala və bir xurcundan savay, özgə bir mal dövlətim yoxdur. Çünki əvvəldən mən dünya malı fikrində olmamışam. Çünki dünya malı dünyada qalacaq. Allah Taala özü Qurani Məcidində buyurub, Cahan, ey bərader, nə manət bəkəs. Allah sənin də ölənlərinə rəhmət eləsin. Rəhmətli atam Zənganlı Hacı Heydər Zənganda mötəbər adamların biri idi və özünə görə yaxşı dövlət qazanmışdı. Elə ki, atam vəfat etdi, onda mən 12 yaşındaydım. Məni istədilər evləndirsinlər. Hamıdan artıq bu fikirdə əmim Kərbəlayı Qulaməli idi ki, qızını versin mənə. Qızı da hələ biraz uşaq idi. Gəl, ləyəni götür, gəc qayır. Qızı olardı 6-7 yaşında. Mən dedim ki, əgər məni dar ağacından assaz da, Çəhardəh məsumu ziyarət etməyincə evlənmənəm. Çünki qız da hələ biraz uşaq idi. Hərçənd əmmi ziyarətə getməyimə bir sözü yox idi, amma mən görürdüm ki, əmmin xahişi əvvəl məni evləndirmək, sonra ziyarətə yollamaqdı. Dedim, vallahi və billahi, istəyirsiniz məni öldürün, istəyirsiniz ac qoyun. Ancaq gedəcəyəm. Muqdusi Akub girdi içəri və gördü ki, usta Zeynal taxtanın üstündə çömbəlib söhbət edir. Muqdusi qaşqabaqlı başını qalxızdı usta Zeynala tərəf və hər iki əlini yuxarı tutub dedi, Ay usta Zeynal, sən Allah işinə məşğul ol. Bəlkə sabah axşama kimi qutarasan. Yoxsa sabah qutarmasan, gərək işi yarım çıx qoyaq. Çünki bir gün tezdən qonaqlar gələcək. Usta Zeynal durdu ayağa və malanı götürüb, əlini vurdu bərkimiş gecə və qurbana dedi. Qurban, gec qayır. Və sonra üzünü çöndərdi Muqdusi Akopa. Ay Xozeyn, axı mən başıma nə daş salım? Bu cür axmaqlar adamı dəli divanə eləyir. Qoyurlar ki, adam başını salıb aşağı işinə məşğul olsun. Muqdusi Akop qaşqabaqlı üzünü tutdu usta Zeynala. Ay rəhmətli oğlanları, axı siz buraya işləməyə gəlibsiz ya davaya, bəs siz dava eləyəcəksinizsə, işi kim görəcək? Usta Zeynal Muqdusiyə tərəf çönüb, əlindəki malanı iki dəfə öz döşünə vurub dedi, İşi mən görəcəm, mən. Ürəyi niyə sıxırsan, Xozin? Canın sağ olsun. Bu nə işdir ki, mən sabaha qutara bilməyim? Mən ölməmişəm ki, sənin işin yarım çıx qalsın. Əgər mən sənin işini sabah qutarmasam, mən səndən bir qəpik də istəmirəm. Yaxşı, usta Zeynal, tutaq ki, sən məndən bir qəpik istəmədin. Bəs mənim xeyrim nədir ki, iş yarım çıx qalsın və qonaqlar gəlib evi bu şəkildə görsünlər.
Heç ürəyi sıxma, Xozeyn. Allah kərimdir. Ümidivi bir Allaha bağla ki, yeri göyü yox yerdən xəlq edibdir. Ürəyi niyə sıxırsan? Əgər Allahın iltifatı olsa, belə iş olmasın ki, on belə iş olsun, bir dəqiqədə qurtarıram. Əgər olmasa, dəxi mənim günahım nədir? Qurban, gəc ver. Axşama bir saat qalırdı. Ustalar əllərini yuyub işdən çıxdılar. Səqfin altı hissədən ancaq bir hissəsi qayrılmışdı. Ustalar gedəndə Moğdusi Akub onlardan ancaq bunu təvəqqə elədi ki, səhər işə tez gəlsinlər. Usta Zeynalın Moğdusiyə verdiyi cavab bu oldu. Ürəyi sıxma, Xozeyn, Allah kərimdir. Sübh təzə işıqlanırdı. Usta Zeynal və Qurban yüz qoymuşdular Moğdusi Akopun evinə işləməyə və Usta Zeynal şəyirdinə bu sözləri deyirdi. Qurban, mən qəsdən səni bu tezlikdə çağırdım. Qardaş, biraz tez gedək, o kişinin işini qutaraq. Çünki işdir, əgər qutarmasaq, xəcalətlik çəkərik. Əvvələn budur ki, kişinin oğlu gəlir. Qonağı zadı olacaq. İkinci budur ki, axı söz vermişik. Kişi odur ki, verdiyi sözə əməl eləsin. Və bir də Hacı Rəsuldan da ayıbdır. O kişi də vilayətdə özünə görə bir adamdır. Qurban bir söz söyləmədi və bir qədər keçəndən sonra soruşdu. Yaxşı usta, indi sən bu işi podrata götürmüsən ki, bugün axşama kimi qutarasan. İndi belə tutaq ki, qutarmadın. Bəs necə olacaq? Puldan yana erməni bizi incitməyə. A kişi, sən Həzrət Abbas, boş-boş danışma. Elə söz danışırsan ki, pişmiş toyuğun gülməyə gəlir. Kişi, necə qutarmasın? O nə işdi ki, qutarmayım? Axı, ay usta, mən demirəm ki, qutarmayacaqsan. Ancaq deyirəm ki, işdi, qutarmasan. A kişi, sən İmam Hüseyn, özünü dəstgaha qoyma. Ustalar yetişdilər Moğdusi Akopun evinə və yarım saatdan sonra Usta Zeynal çıxdı taxtanın üstünə. Qurban başladı gəc qayırmağı və söhbəti. Usta, bizim Xozeyn yaxşı adamı oxşuyur. Usta Zeynal gəci ləyəndə sağ əlilə götürüb cavab verdi. Yaxşı adam olmağına yaxşı adamdır. Allah dinə gətirsin. Amma nə fayda? Usta, mən bir şeyə mat qalıram. Yaxşı, ermənilər bu aşkarlıqda zadı görmürlər. Bunlar niyə bəs dönüb müsurman olmurlar? Usta Zeynal gəci mala ilə səqvə vurub dedi. Qurban, bu işlər hamısı sirdir. Bunları heç başa düşmək olmaz. Bunlar hamısı Allah yanındadır. Çünki belə fərz elə, ermənilərin hamısı çönüb müsəlman oldu. Onda cəhənnəmi Allah kimdən ötürü xəlq edib və kimi ora göndərəcək? Bu işlərin hamısının bir səbəbi var. Yoxsa ermənilər çox yaxşı bilirlər ki, bizim məzhəbimiz onlarınkindən yaxşıdır. Xudayi əzz və cəl. Usta, sözünü də kəsirəm. Hələ deyək ki, müsürman olmasınlar. Mən bilmirəm bunlar hələ necə donuz ətindən irgənmirlər. Usta Zeynal malanı qoydu taxtanın üstünə. Çubuğu götürüb başladı doldurmağa və alçaq səslə dedi. Mən deyirəm ki, ermənilər özləri də görürlər ki, donuz ətində bir ləzzət yoxdur. Amma boyunlarına düşüb ta əl çəkə bilmirlər. Neyləsinlər yazıqlar? Adamın adam xörəyi olar, heyvanın da heyvan xörəyi. Və bir də bunlar hamısı Allahdandır. Gəl, ləyəni götür, gəc qayır. Qurban çıxdı nərdibana və başladı. Bəli, qıl körpüdən keçəndədir tamaşa. Usta Zeynal çubuğunu tüstülədib başladı. Qurban, bilirsən nə var? İşin əsli haqq yolu tanımaqdadır. İnsan ki, haqq yolu tapdı, insan ki, Xudayi Təalanın, Moğdusi Akop içəri girib, dinməz-söyləməz baxdı Usta Zeynalın üzünə. Usta Zeynal üzünü Moğdusiyə tutub soruşdu. Ay Xozeyn, səni and verirəm İncilə, bir mənə de görüm, o zəhrimarda nə ləzzət görübsüz ki, yeyirsiz? Moğdusi Akop hirslənib, iki əlini yuxarı qalxızıb, qayımdan dedi. A kişi, bir mənə de görüm, sən bura mollalığa ki gəlməmsən.
Xüzeyn, qadan alım, ta niyə hirslənirsən? Bir sözdür, ağzıma gəldi, soruşdum. Qurban, gec qayır. Muğdusi dinmədi. Usta Zeynal çubuğu taxtanın üstünə qoyub, götürdü malanı və başladı işləməyə. Muğdusi əvvəl istədi ki, işi yarımçıq qoyub, ustaların hesabını kəsib rədd etsin, amma övrəti razı olmadı və dedi ki, daha bundan sonra hardan özgə usta tapıb səqfə axşama kimi qutara biləcəyik. Daha işi natamam qoymaq olmaz. Ya lazım idi, təmirə heç başlamamaq. İndi ki, başlanıb qutarmaq lazımdır. Ər və arvad məsləhəti bu yerə qoydular ki, Muğdusi Akop gedib Hacı Rəsula əhvalatı söyləsin ki, Hacı Rəsul ya özü gəlsin, ya bir adam göndərsin Usta Zeynalın yanına və təkid etsin ki, şərt olunan haqqından bir manat da artıq alıb, Usta Zeynal axşama kimi əlbəttə işini tamam etsin. Muğdusi Akop getdi Hacı Rəsulun yanına və dərdi dilini ona söylədi. Hacı Rəsul zahirən Usta Zeynalın rəftarından nəhayət dərəcədə narazı qalıb, oğluna dedi ki, durmayıb geçsin və filan-filan şüdəyə desin ki, əgər bugün axşama kimi işini tamam etməsə, nə onun haqqı yetişəcək və nə də daha bundan sonra onu bir özgəsinə tərif edəcək. Hacının oğlu yarım saatdan sonra qayıdıb gəldi və cavab gətirdi ki, Usta Zeynal atasının qəbrinə and içib ki, Hacı ağa heç ürəyini sıxmasın. Əgər Allahın iltimatı olsa, bugün axşama kimi səqfi tamam edəcək və əgər etməsə, bir qəpik də haqq istəməyəcək. Muğdusi Akop bu sözlərin qabağında daha bir söz söyləmədi və başını aşağı əyib, istədi dükandan çıxıb gedə. Hacı Rəsul Muğdusini çağırıb, ona bu sözləri dedi. Hara gedirsən, Muğdusi Kirvə? Gəl biraz söhbət elə görək, nə var, nə yox. Davadan zaddan nə danışırlar? Muğdusi dükanın qapısında durub, bir cavab vermədi və saatı çıxarıb və cibinə qoyub dedi. Hacı, gərək gedəm bazara, biraz işim var. Evə də gərək gedəm, görüm ustalar nə qayırırlar. A kişi, sən məhzəbin, boşda qoysun getsin. Muğdusi Kirvə, görükür ki, mənim sözlərimi zarafat hesab eləyirsən. Mən ki, Usta Zeynala sifariş elədim. O ki, mənə söz verdi. Eləyə bilməz sözünə əməl eləməsin. Lap arxayın ol və gəl otur, biraz söhbət eləyək. Doğrusu, hacı, mənim ustalardan gözüm su içmir. Qorxuram, işi yarımçıq qoyalar. Ay, Muğdusi, sən dinin, boş-boş danışma, gəl otur görək. Hacı Rəsulun oğlu, Muğdusi Akopa bir stul təklif etdi. Muğdusi oturdu və Hacı Rəsul yenə başladı and içib Muğdusini inandırmağa ki, Usta Zeynal sözünün üstündə möhkəm adamdır. Usta Zeynalı o çoxdan tanıyır ki, Usta Zeynal mömindir, Allah bəndəsidir, qeyrətlidir, sadiqdir, iş görəndir, zirəkdir, ağıllıdır, artıq dərəcədə vəfalıdır. Və indiyə kimi bir dəfə də namazını qəzaya qoymayıbdı. Usta Zeynal haman vaxt qurbanla belə söhbət edirdi. Qurban, görürsən bu erməni millətini? İstəyirsən 100 min dəfə imama, peyğəmbərə and iç, qəsəm elə, heç vaxt sənin sözünə inanmayacaq. De ki, ay kafir oğlu kafir, burada nə bir o qədər iş var ki, sən mənim sözümə inanmayıb, Hacı Rəsulu iltimasçısı alırsan. Gəl, ləyəni götür, gec qayır. Qurban nərdibana qalxa-qalxa başladı. Usta, birisi Allahı dandı, la məzhəb oldu, heç bir şeyə qayıllığı olmadı, çətindir onu inandırmaq. Qurban küpəni götürdü ki, ləyəni su döküb gec qayırsın və gördü ki, küpənin suyu qutarıb və biraz diqqət edəndən sonra gördü ki, su axıb tökülüb yerə. Küpənin o tərəfinə, bu tərəfinə diqqətlə baxıb gördü. Küpə bir tərəfdən çatlayıb. Qurban üzünü Usta Zeynala tutub soruşdu. Usta, küpəniz irəldən çatdağıydı, ya təzəlikdə sınıb? Usta Zeynal cavab verdi. Yox, bizim küpə sınıq deyil. Yoxsa sən sındırmısan? Usta Zeynal başladı aşağı yenməyə və küpəni əlinə götürüb üzünü tutdu qurbana. Qurban, bu küpə bizim deyil.
bizimki köhnədir və biraz bundan yekədir. Qurban biraz fikir edib, çıxdı balkona və əlində bir küpə gətirdi. Usta Zeynal haman küpəni qurbanın əlindən alıb, mat-mat baxdı qurbanın üzünə və dərin ah çəkib dedi, Qurban, Allah sənə lənət eləsin. Bu sözləri deyib, Usta Zeynal yenə mat-mat baxdı qurbanın üzünə. Qurban da ha belə dinməz söyləməz baxırdı Usta Zeynalın üzünə. Usta Zeynal bir ah çəkib dedi, Qurban, Allah sənə lənət eləsin. Erməninin küpəsində su gətirib gəc qayırdın və dünya aləmi mırdar elədin. Allah sənə lənət eləsin. Qurban dinməyib, mat-mat baxırdı Usta Zeynalın üzünə. Usta Zeynal üzünü turşudub, iki dəfə tüpürdü yerə. Bir dəfə qurbanın üzünə və həyətə çıxıb, getdi oturdu arxın kənarında və başladı əllərini yumağa və sonra otağa gəlib, Qurbana dedi ki, şeyləri yığışdırsın və akoşkanın içindən paltarlarını götürüb, yenə qurbanın üzünə bir dəfə də tüpürdü və üz qoydu çıxıb getməyə. Qurban da kör peşman, başını saldı aşağı və xurcunu götürüb, düşdü ustanın dalına. Muğdusinin arvadı elə bildi ki, ustalar çörəyə çıxırlar. Həman dəqiqə Hacı Rəsul dükanda Muğdusi ilə söhbət edirdi və Muğdusini inandırırdı ki, Usta Zeynalı o çoxdan tanıyır. Usta Zeynal mömindir, Allah bəndəsidir, qeyrətlidir, sadiqdir, iş görəndir, zirəkdir, ağıllıdır, nəhayət dərəcədə vəfalıdır və indiyə kimi bir dəfə də namazını qəzaya qoymayıb. Bugün axşama kimi Muğdusi Akop, övrəti və kiçik oğlu otaqda nərdibanları, taxtaları və gəci eşiyə daşıyıb otağı təmizləməklə məşğul oldular. Muğdusi hərdən bir yarımçıq səqfə baxıb Usta Zeynalı yad edirdi. Bugün axşama kimi Usta Zeynalın arvadı ərinin paltarlarını yuyub qurutmaqla məşğul oldu. Usta Zeynal çılpaq oturmuşdu evində və gözləyirdi ki, paltarları quruyandan sonra getsin hamama və təmizlənsin. Sübh saat 9-da dəmir yol ilə Muğdusi Akopun oğlu gəldi vətənə. İyul 1905-ci il, Tiflis.